Müasir geosiyasi şəraitdə Azərbaycanın etibarlı strateji tərəfdaşı olan Türkiyə ilə münasibətlərin möhkəmləndirilib, genişləndirilməsi ölkəmizin xarici siyasətinin mühüm tərkib hissəsidir. Hətta deyərdim, bu qardaşlıq əlaqələri illərin sınaqlarından keçərək bugün dünya ölkələrinə nümunədir. Təbii, formalaşan əlaqələrin sütununda ümumilli lider Heydər Əliyevin xarici siyasət kursu dayanır. Azərbaycanın xarici siyasətində mühüm yer tutan ardıcıl və məqsəd yönlü xətt bugün dövlət başçısı İlham Əliyev tərəfindən daha da inkişaf etdirilir. Hər iki ölkənin dövlət və hökumət başçılarının, eləcə də digər rəsmilərinin vaxtaşı qarşılıqlı səfərləri ikitərəfli əməkdaşlığın inkişafında əhəmiyyətli rol oynayır və ölkələrimiz arasında strateji tərəfdaşlıq münasibətlərinin yüksək səviyyə qalxmasına şərait yaradan və müxtəlif sahələrdə müqavilələr imzalanmasına, eyni zamanda sazişlər bağlanmasına gətirib çıxarır. Azərbaycan və Türkiyə bir-birinin çətin günlərində dəstək olur, beynəlxalq müstəvidə bir-birinin haqq səsini çatdırır. Prezident İlham Əliyevin Avropa İttifaqının Şərq Tərəfdaşlığı proqramının samitindəki çıxışı zamanı. Bu masa arxasında Türkiyə nümayəndələri yoxdur, ancaq mən buradayam deməsi dünyanın əksər ölkələrinin ən böyük ədalətsizliklərindən birinə, erməni işğalına reaksiya vermədiyi dövrlərdə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Qarabağ Azərbaycan qədər bizim də məsələmizdir. Bəyanatı Azərbaycana rəsmi səfəri çərçivəsində və Milli Məclisdə söylədiyi nitqində Türkiyə həm dövlət, həm də millət olaraq tüm qalbi ilə Azərbaycanın yanında yer almışdır. Bugün də bütün imkanlarımızla Azərbaycanın yanındayız. Bütün dünya bilsin ki, inşallah yarın da yanında yer alacağız. Nasıl ki Balkan Harbi sırasında Azerbaycan Milli Marşı'nın yazarı Ahmet Cevat beraberindeki Azerbaycanlı gençlerle Osmanlı ordusunda savaşmışsa, nasıl ki Çanakkale'de Azerbaycan'dan gelen yiğitlerle Anadolu'nun delikanlıları birlikte mücadele edip hep birlikte şehadete yürüyüp zafer kazanmışlarsa, nasıl ki Kafkas İslam ordularının aslanları Nuri Paşa'nın askerleri o gün Azerbaycanlı kardeşlerimizin yardımına koşmuşlarsa, biz de bugün ve gelecekte bir ve beraber olacağız. Deməklə, konkret mövqe ortaya qoyması Azərbaycan-Türkiyə qardaşlığının sarsılmazlığının bariz nümunələrindəndir. Cənab Prezidentimiz İlham Əliyev və Rəcəb Tayyip Erdoğanın münasibətləri, həm dostluqları, qardaşlıqları, dövlətlərimiz, hökumətlərimiz arasında, parlamentlərimiz arasında olan münasibətlər bunu deməyə əsas verir ki, bu iki ölkənin bütün sahələrdəki qarşılıqlı əlaqələri, bunu həm biz siyasi anlamda deyə bilərik, həm hərbi anlamı söyləyə bilərik, həm hərbi sanayi kontekstindən baxsaq bunu söyləyə bilərik, həm ticari anlamdan sonra iqtisadi sahədən söyləyə bilərik ki, həm də bu, bütün bu saydığımız faktorlar hər ay yox, günbəgün artmaqdadır. İstər Qarabağ müharibəsindən əvvəl, istərsə də sonra qardaş ölkə, Türkiyə bütün beynəlxalq platformalarda Azərbaycanın haqq səsini bütün dünyaya çatdırıb. Vətən müharibəsindəki qələbəmizdən sonra isə Azərbaycan Prezidenti İlham Əliyevin və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın iştirakı ilə Bakının ən böyük meydanı olan Azadlıq meydanında möhtəşəm zəfər paradı keçirildi. Həmin paradda Rəcəb Tayyip Erdoğanın Prezident İlham Əliyevlə çiyin-çiyinə dayanması ölkələrimizin birliyini, xalqlarımızın qardaşlığını bir daha bütün dünyaya nümayiş etdirdi. Zaman-zaman qarşılaşdığımız sınaqlar bir daha göstərdi ki, biz xoş günlərdə deyil, eyni zamanda dar günlərdə də dostuq. Türkiyənin cənub-şərqində baş verən zəlzələnin fəsadları bütün Türk dünyasında dərin üzüntü və ürək ağrısı ilə qarşılandı. Həmin çətin günlərdə də Türkiyənin yanında İlk olaraq elə Azərbaycan qardaşı oldu. Bir millət, iki dövlət anlayışının nümunəsidir bu.
Bütün bunlar onu göstərir ki, əbədi və əzəli Azərbaycan-Türkiyə birliyi, dostluğu və qardaşlığı sarsılmazdır və daim belə də olacaq.